Azərbaycan misalından da göstərə bilərik ki, bizdə biraz yerli bazlıq var. Hərə öz yerindən, öz rayonundan olan adamı işə götürüb o qrupda işləməyə istəyi var ki, bu da əslində çox təbii bir şeydir. İqtisadiyyatın əsas fərziyyələrindən biri odur ki, mükəmməl rəqabət şəraitində tələb təklifi qarşılayacaq və bu səmərəli bir nəticəyə gətirib çıxaracaq. Səmərəlilik isə iqtisadiyyat üçün ən vacib olan fərziyyələrdən biridir, nəticələrdən biridir. Yəni hər iqtisadçı modelini yazdığı zaman o səmərəliliyi gətirib çıxartmağa çalışır modelini. Amma sonra gördülər ki, və bu fərziyyə neçə illərdir davam edib, 19-cu əsrdən ta iqtisadiyyatın başlanğıcından indiyə kimi dediyim 20-ci əsrə qədər, 20-ci əsrin başlanğıcına qədər bu səmərəlilik bir fərziyyə olaraq qalıbdı. Amma sonra görüldü ki, 20-ci əsrin əvvəllərində daha çox analiz edildikcə modellər görüldü ki, bəzən elə olur ki, mükəmməl rəqabət şəraiti olsa belə bu səmərəli bir nəticələrə gətirib çıxartmır. Və bunun çox səbəbi ola bilər. Məsələn, deyək ki, ən tanınmış, ən çox analiz olunmuş səbəblərindən biri xaricilik deyilən bir məfhumdur. Xaricilik nədir? Məsələn, hər hansı bir malın və ya xidmətin istehsalatı prosesində xarici bir mənfi və ya müsbət hallar çıxır ortaya. Sənin planlamadığın, yəni şirkətin bu istehsalat sürəsində planlamadığı xarici hallar çıxır və bu xarici hallar həm müsbət ola bilər, həm mənfi ola bilər. Məsələn, deyək ki, bir fabrika ayaqqabı istehsalat eləyir. Bunun əsas səbəbi bu istehsalatın ayaqqabı nəticəsində ayaqqabını gətirib bazara çıxartmaqdır. Amma bu ayaqqabı istehsalatında dəridən istifadə olunur və dəri bilirsiniz ki, ən çox ekoloji çirklənməyə gətirən bir materialdır və dolayısıyla ayaqqabı istehsalatı çox böyük bir ekoloji çirklənməyə gətirib çıxarır. Bu isə səmərəliliyi bir dəfəlik silən bir şeydir. Çünki cəmiyyət üçün pis olan bir haldır, şirkət üçün yaxşı olan bir haldır, amma şirkətin istəkləri ilə cəmiyyətin istəkləri üst-üstə düşmür, ona görə səmərəlilik alınmır. 20-ci əsrin ortalarında başlandı başqa cür səbəblər, səmərəliliyi məhv edən səbəblərə baxılmağa və bunlardan ən böyüyü, ən maraqlısı mənim üçün, ən azından mənim və mənim kimi başqa tədqiqatçılar üçün Gary Becker'in irəli sürdüyü diskriminasiya və ya biz buna ayrı-seçkilik kimi də tərcümə edə bilərik. Ayrı-seçkilik məfhumu olmuşdur. Gary Becker o vaxtlar 1950-ci illərin sonunda belə bir fərziyyə ilə gəldi ki, əslində diskriminasiya, ayrı-seçkilik, səmərəliliyi, iqtisadi səmərəliliyi məhv edən ən böyük, ən təkanverici qüvvələrdən biridir. Və o dedi ki, və o bunun riyazi analizini etdi. O vaxtlar iqtisadçılar ona xəyalpərəst kimi baxdılar. Çünki diskriminasiya, ayrı-seçkilik heç vaxt iqtisadiyyatda yeri olmayan bir şey olmuşdur. O vaxtlar bu sosiologiyanın bir hissəsi idi, diskriminasiyanı oxumaq, araşdırmaq. Ona görə iqtisadçılar çox fikir vermədilər Gary Becker'in modellərinə, analizlərinə. Amma 1960-cı illərdə vətəndaş haqları, vətəndaş hüquqları hərəkatı başladı və bu, əlbəttə ki, o ayrı-seçkilik, diskriminasiya, bu tip mövzulara olan marağı alovlandırdı. Və onun kitabı təzədən başlanıldı oxumağa, onun modelləri təzədən canlandı və hər kəs, yəni iqtisadçıların çoxusu artıq diskriminasiya və ayrı-seçkilik mövzularında işləməyə başladılar. Onun modellərini belə qısaca özətləsək, necə başa salarıq? Demək, o daha çox əmək bazarlarında olan ayrı-seçkiliyə baxırdı. Deyək ki, məsələn,
əmək bazarında tələb təklifə baxmışıq. 10 AZ-nə saat başı 10 AZ-nə maaş tarazlayıcı maaşdır da deyək. Bu 10 AZ-nə maaşı sən verirsən öz istədiyin, öz sənin qrupundan olan, sənin deyək etnik qrup ola bilər, bu irqi qrup ola bilər, sənin öz cinsindən adam ola bilər. Bu tip insanlar, sənin öz qrupundan olan insanları işə almaq üçün sən 10 AZ-nə verməyə hazırsan. Amma bu sən başladığımızda baxmağa ki, sən bu fərqli etnik qruplara və ya fərqli cinslərə verilən maaşlara görə bilərik ki, işə verənlər artıq bu maaşı vermək istəmirlər. Onlar üçün başqa etnik qrupdan, başqa cinsdən, başqa irqdən adamı işə almaq onlar üçün sanki daha bahaya başa çıxır. Yəni onlar artıq o 10 AZ-nə maaşı vermək istəmirlər, daha az maaş vermək istəyirlər. Çünki onlar üçün bir xoşnut olmayan bir vəziyyətdir. Başqa bir etnik qrupdan deyək, insanlar işləmək üçün. Buna zövqə əsaslanan diskriminasiya deyilir. Və bu neçə illərdir, ta 1960-cı illərdən bəri bu zövqə əsaslanan diskriminasiya modellərə daxil oldu və oxunuldu və görüldü ki, bu diskriminasiya iqtisadi bazarlarda səmərəsizliyə gətirib çıxardır. Misal gətirsək buna, ABŞ-da bilirsiniz, ağdərili, qaradərili böyük problem var. Yəni həm diskriminasiya, həm ayrılmış iş yerləri, məsələn görə bilərik ki, bəzi iş yerlərində sadəcə ağdərilər işləyir, başqalarında qaradərlilər işləyir. Azərbaycan misalından da göstərə bilərik ki, bizdə biraz yerli bazlıq var. Hərə öz yerindən, öz rayonundan olan adamı işə götürüb o qrupda işləməyə istəyi var ki, bu da əslində çox təbii bir şeydir. Yəni bunu artıq belə bir şeyin olduğunu bildikdən sonra tədqiqatçılar, iqtisadçılar, sosioloqlar, psixoloqlar bunun nədən olduğunu sualını veriblər əlbəttə ki. Və ən böyük nəzəriyyələrdən biri, bunun nədənlərini, səbəblərini araşdıran nəzəriyyələrdən biri təkamül nəzəriyyəsinə gəlib çıxır ki, insanlar ta o vaxtdan, o mağaralarda yaşadığımız vaxtlarda öz qrupundan olan insanlarla nə qədər çox əlaqədə olsan, nə qədər onlara yaxınlıq göstərsən, bir yerdə işləsən, bu sənə başqa qruplara qarşı, başqa qrupların qabağında sənə üstünlük verəcək, sənə yaşama üstünlüyü verəcək və əlbəttə bu tip qruplar təkamül nəticəsində daha çox bugünə gəlib çıxma şansları daha çox olacaq. Və dolayısıyla zamanla bu tip diskriminasiya edən qruplar yaşama şansı çox olduqları üçün gəlib bugün də biz diskriminasiya etməyə daha çox meyilli olacağıq. Meyilliyik, belə deyək. Bundan başqa cür diskriminasiyalar da əlbəttə iqtisadiyyatda var. Zövqə əsaslanan diskriminasiya başqa idi. Bir də bizdə istatistik diskriminasiya deyilən bir şey var. O isə insanların zövqünə görə yox, sadəcə şanslara və olasılıq, mümküniyyətlara baxıb insanları diskriminasiya etmə səbəbləri var. Maraqlı bir araşdırmalardan biri odur ki, istatistik ayrı-seçkiliyi araşdıran bir eksperiment keçiriblər və 2 cür aktyoru demək işə götürüb araşdırmacılar və bir aktyor heç bir əlilliyi olmayan tipik bir insan, digər aktyor isə sanki əlilliyi varmış kimi özünü göstərir və əlil arabasını, əlil avtomobilini sürür. Digər insan isə normal avtomobili sürür və gəlirlər emalatxanaya. Emalatxanada eyni cür avtomobilin eyni probleminə görə qiymət istəyirlər. Və bunu eləyirlər, təqribən ABŞ-da bu keçirilir bu eksperiment. Təqribən 1000-dən çox emalatxanaya gedirlər bu aktyorlar və təsəvvür edə bilərsiniz ki, əlil insanın aldığı qiymət
əlilliyi olmayan insandan çox daha yüksək olur. Aldığı qiymətdən çox daha yüksək olur və əslində burada heç bir zövqə, heç bir mənfi bir ayrı-seçkilik yoxdur. Yəni mənfi hisslərə dayanılan bir ayrı-seçkilik yoxdur. Sadəcə emalatxana bilir ki, əlilliyi olan insan çox emalatxanaya sürüb qiymət istəməyəcək. Ona görə rəqabət daha azdır emalatxana üçün və qiymətini daha yüksək təklif eləyir. Bu tip statistiksel ayrı-seçkilik obyektiv, normaldır, amma eyni zamanda yenə də təhrif edici bir qüvvə olaraq iqtisadiyyatın da səmərəsizliyə gətirir. Yəni zövqə dayanılan ayrı-seçkilik qədər statistiksel ayrı-seçkilik də səmərəsizliyə gətirir və tələb təklifi qarşılasa belə qiymətlər fərqli olduğu üçün, iki insanın aldığı qiymət fərqli olduğu üçün artıq iqtisadi bazarda o tarazlığı biz görmürük. Əlbəttə, bu eksperiment sadəcə əlilliyi ilə qurtaran söhbət deyil. Burada əlil sadəcə bir misal idi. Eyni zamanda fərqli cinsiyyətlərə görə, sənin cinsinə görə sənə ayrı-seçkilik edilə bilər, sənə fərqli qiymət verilə bilər, sənə fərqli maaş verilə bilər. Bu tip ayrı-seçkilik, bu tip diskriminasiyanın səbəblərindən biri də odur ki, niyə biz bu dəqiqə o qədər az qadın lider görürük dünyada. Sadəcə bu Azərbaycanda deyil, ən inkişaf etmiş ölkələrdə belə çox az qadın lider görürük və bu əlbəttə qadın liderlərin bu qədər az olması ümumi rifahın o ölkədə, o qurumda hətta daha az olmasına gətirib çıxardır. Çünki 50%, yəni əhalinin 50%-i qadındır, 50%-i kişidir və qadınların hisslərinin, qadınların istəklərinin kişilər tərəfindən təqdim olunması əlbəttə ki, rifahın maksimal dərəcədə olmasına məhdudiyyət qoyur. Bu isə daha biz böyük bir miqyasdan baxsaq, nə qədər çox rifah azsa, nə qədər çox səmərəlilik azsa bazarlarda ki, deyək ki, məsələn, ayrı-seçkilikdən gələn problemdirsə bu ölkələrin inkişafına məhdudiyyət qoyur, o ölkələr daha geridə qalırlar, rəqabətdə daha geridə qalırlar başqa ölkələrlə, başqa şirkətlərlə və ayrı-seçkilik dolayısıyla bizi inkişaf etdirən bir şey deyil. Ta o təkamül nəzəriyyələrinə baxdığımızda, o ta mağara dövründə yaşadığımız kimi deyil artıq. Bu bizi məhdudiyyət qoyan və bizi iqtisadi olaraq geridə saxlayan bir şey olur. Ayrı-seçkilikdən çox danışdıq. Bu böyük bir problemdir hər bir cəmiyyət üçün. Amma tunelin sonunda bir işıq var. Çünki artıq qloballaşan bir dünyada yaşayırıq. Rəqabət çoxdur. Hər şirkət, hər ölkə hətta bilir ki, digər ölkələrlə, digər şirkətlərlə hər zaman rəqabətdədir. Və belə bir qlobal dünyada artıq ayrı-seçkiliyə yer yoxdur. Çünki hər bir şirkət bilir ki, əgər ayrı-seçkiliklə işə alım edərsə, o çox böyük beyin gücünü itirmiş olur o şirkətlər və əlbəttə bu onların gəlirlərinin düşməsinə və başqa fərqli maddi problemlər yaşamasına səbəb olacaq. Ona görə bu rəqabət içində get-gedə biz daha səmərəli, daha optimal nəticələrlə, strategiyalarla işləyən şirkətləri görürük. Ölkələr, hətta dövlət səviyyəsində olan strategiyalar görürük ki, bu artıq diskriminasiyanın get-gedə məhv olmasına, get-gedə azalmasına gətirib çıxarır. Bu baxımdan dediyim kimi tunelin sonunda işıq var, amma fərqli bir diskriminasiyaya, bu qlobal dünya fərqli bir diskriminasiyaya bizi gətirib çıxardır. O da rəqəmsəl diskriminasiyadır. Bu son zamanlar çox
görülmüş, çox maraq doğurmuş bir şeydir. Nədir bu? Biz get-gedə interneti, onlayn dünyada nə qədər çox rəqəmsəl barmaq izimizi qoyuruqsa, nə qədər çox istifadə ediriksə internetdən, o qədər bu şirkətlər, dövlətlər və başqa qurumlar bizdən o qədər informasiya toplayırlar və bu informasiyanın özlərinə lazım olduğu kimi istifadə edirlər. Bu barmaq izindən bizə fərdiləşdirilmiş reklamlar biz görürük, fərdiləşdirilmiş malların qiymətlərini biz görürük. Yəni, fərqli insan artıq eyni qiyməti görmür internetdə, eyni mala görə fərqli qiymətlər görür. Çünki artıq o alqoritmlər, hətta şirkətlər yox, alqoritmlər hansı insanın hansı mala daha çox qiymət verməsini bilir, hansı insanın daha zəngin olduğunu bilir və ona görə fərdiləşdirilmiş fərqli qiymət təklifləri, servislər görürük internetdə. Bu da bəzi insanlar buna çox iqtisadi olaraq obyektiv və səmərəli bir şey olsa, olduğu kimi görsə belə, bu əslində etik olmayan bir nəticələrə gətirib çıxarda bilər. Çünki biz bilmirik bu informasiya, bizim qoyduğumuz barmaq izimiz necə istifadə olunur, bizim icazə vermədiyimiz bir şəkildə bu bizə geri dönüşümdə gəlir və bu artıq çox da etik olmayan nəticələrə gətirib çıxara bilər ki, indi dövlətlər daha çox bunu idarə etməyə çalışırlar və daha da çox, yəqin ki, daha da çox qanunlar bu haqda keçiriləcək və daha çox biz qısıtlamalar görəcəyik bu mövzuda. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.